Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Düz prospekt qırağında olan bu binada, həmən bu binada mənzilimiz var, 6-cı mərtəbə. Hörmətli izləyicilər, bax ofisimiz buradır. Bax ofisin tam yerini göstərirəm sizə. Baxın. Bax görürsünüzmü? Bax o plakatı görürsünüzmü? Bax plakatı. Bax o ofisdir. Bax bax o düz o bax ora marketlik. Bax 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 bu plakat gördünüz, bax bizim ofisimizdir. Ofisimizin yanı. Yəni gələndə bu ofisə gəlirsiniz. Evimiz yerləşdiyi yer Xırdalan şəhərində bazarın yanı, Kantakum. Kefçi, bazar, prospekt, bütün marşrutlar buradan işləyir. 52 kvadrat mənzilimiz çıxıb satışa. Eyvandan çəkirəm, qaz şöçkü, kombi xəttlər çəkilib. Eyvanıdır, geniş eyvanı var gördüyünüz kimi. 9 saylı, 2 saylı məktəblərin yanında əla bir mənzildir. Bu mənzilimizin hörmətli izləyicilər yataq otağıdır. Tam təmirli, lüstrlu, pərdəli, hazır, gir yaşa evdir. Mətbəx mebeli hazır qurulubdur. Bura evimizin dəhlizidir gördüyünüz kimi. Giriş qapısı budur. Evimizə daxil olarkən bax burada hamam otağıdır. Hamam otağına aid olan duş kabinəsinə kimi yığılır. Hazır evdir. Bir dənə kombisidir. Qoy gir yaşa. Burada evimizin qonaq otağıdır, hörmətli izləyicilər. Gördüyünüz kimi qonaq otağında pərdəsi, lüsturu, hamısı yığılı vəziyyətdə hazır və qonaq otağına da keçid var. Hörmətli izləyicilər, mətbəxə. Mətbəx mebeli yığılıb tam hazır, səliqəli, gözəl. Döşəməsi də isti pol. Evimizin qiyməti 107 min manatdan satışa çıxıb. 107 min manatdan satışa çıxıb 12-nin 6-cı mərtəbəsində müqavilə ilə də qeyd edim deyim. Biləsiniz, düz prospekt qırağında bu mənzilə sahib olmaq istəyirsə 055 555 10 39 nömrə mərqə saxlayın. Sağ olun, sağ olun.